da yazan, simfoniyalarda yazan çox-çox olub, bundan sonra da olacaq. Amma kamançada Habilin elədiyi bəstəkarlığı heç kim eləyə bilməyəcək. İlkin Əhmədovu dinləyək, Ağar Masaçın Habil Əliyevin nəğmələrindən biri. Qocaldır insan, qocaldır zaman, yan ürəyin atəşi közü qocalmır. Dağları, daşları qocaldan zaman, ey deyirəm, bəs niyə özü Getdi baharımız yer qışa qaldı, ey dağlar qara qaldı, yağışa qaldı. Getdi baharımız yer qışa qaldı, ey dağlar qara qaldı, yağışa qaldı. Bizimki bir quru baxışa qaldı, neyləyim arzunun gözü qocalmı. Bəxtiyar gəl düşürsən dərin dərin Bəxtiyar gəl düşürsən dərin dərin Arzular tükənməz arzular dərin Əsil sənətkarın əsil şairin ey, ey, Əsil sənətkarın əsil şairin Özü qocalsa da sənəti sözü qocalın Beyaz qıyma siyah teyri
çevirme ömrüme beyaz duyma siyah derine çevirme ömrüme beri sensen camalık seferini ağırma saçın sensen camalık seferini ağırma saçın Kara saçına kan düşer Kara saçına kan düşer Könlüme mela düşer Könlüme mela düşer Güzellerde Güzellerde yanı tüşen Güzellerde yanı tüşen Ağırma saçın Güzellerde yanı tüşen Ağırma saçın Ağırma Çok teşekkür ederim. Aziz dostlar, bu gece başlamamızdan önce bir neçə nəfər müxtəlif təşkilatlardan mənə yaxınlaşdılar. Hədiyyələr vardı, ürək sözləri vardı. Təbii ki, o bugün söz demək istəyən, ürəyindəki o təbrikləri, o coşkuları çatdırmaq istəyənlər çoxdur. Amma gecənin də bir davam edəcək müddəti var, hamısı sığışmaz. Amma istəyirəm ki, o bəzi hazırlanmış o təbriklər var ki, onlar təqdim olunsun ki, Habil müəllimə çatdıraq. Mən bilirəm ki, məsələn, Azərbaycan Bəstəkarlar İttifaqının təmsilçisi olaraq Ramiz Zöhrabov təbrik bir mətni var, onu çatdırmaq istəyir, versin, təqdim eləyək. Həmin mətni imzalayan Bəstəkarlar İttifaqının sədri Frəngiz Əlizadədir. Frəngiz xanım zamanında Habil Sayağı yazıb və Habil Sayağı dünyanın dörd bucağını gəzib, həm Habilə, həm Frəngiz xanıma şöhrət gətirib, həm də Azərbaycan.